Və sonuncu xəbərimiz Rusiyanın birinci kanalının Golosteti 3 şovusunun finalçısı Azər Nəsibov yenidən məşhur layihənin səhnəsinə çıxıb. O, Golos Уже не дети layihəsinin kör dinləmələrində iştirak edib. Azər Nəsibov Migin mahnısını ifa edib, onun səsinə Polina Gagarina dönüb. İfaçı layihədə iştirakını onun komandası davam etdirəcək. Mentorlar Azər Nəsibovdan başqa bir bəstə də ifa etməyi xahiş ediblər və müğənninin seçimi Azərbaycanın xalq mahnısı Sarı Gəlin oldu. Saçın ucu